Salam mədəniyyət xəbəri ilə tanış olun. Xalq şairi Fikrət Qoca Şərəf Ordeni ilə təltif edilib. Prezident İlham Əliyev Azərbaycan ədəbiyyatının inkişafında böyük xidmətlərinə görə Fikrət Göyüşoğlu Qocayevin Şərəf Ordeni ilə təltif edilməsi haqqında sərəncam imzalayıb. Dövlət başçısı Fikrət Qocaya 80 illik yubiley münasibəti ilə təbrik məktubu da göndərib. Məktubda Fikrət Qocanı xalqımızın söz sənəti xəzinəsinə ötən əsrin 60-cı illərindən etibarən ənənə və novatorluğun qovuşluğunda özünə xas ifadə tərzi ilə dəyərli töhfələr bəxş etmiş şəxsiyyət adlandırıb.